Xəzər rayonunda 52,4 kilometr uzunluğa malik küçə və yolda aparılan təmir işləri bitir. Vətəndaşların gediş-gəlişində, xüsusən payız-qış mövsümündə yaranan problemlərin aradan qaldırılması istiqamətində Xəzər rayonu ərazisində avtomobil yollarının yenidən qurulması ilə bağlı dövlət başçısının imzaladığı sərəncəmə əsasən, həmçinin 2020-ci ilin investisiya proqramına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən sözü gedən rayon ərazisində kompleks tədbirlər həyata keçirilərək yekunlaşdırılır. Agentlik tərəfindən Bakı şəhəri, Xəzər rayonu, Binə, Buzovna, Qala, Mərdəkan, Şağan, Şüvəlan və Türkan qəsəbələri ərazisində ümumi uzunluğu 18 kilometr olan daxili küçə və yollarda əsaslı təmir işləri həyata keçirilib. Növbəti mərhələdə 2020-ci ilin investisiya proqramına uyğun olaraq sözü gedən rayonun Binə, Türkan və Zirə qəsəbələri üzrə təmirə ehtiyacı olan daha 34,4 kilometr uzunluğa malik küçə və yollarda aparılan təmir işləri artıq bitmək üzrədir. Təmir işləri əsasən uzun müddət əsaslı şəkildə təmir olunmadan istismar olunan yol örtüyünün vəziyyəti qənaətbəxş olmayan, həmçinin torpaq əsaslı və çınqıl örtüklü küçə və yollarda aparılır. Proqrama uyğun olaraq Xəzər rayonu Binə qəsəbəsində 12,6 kilometrlik süzçülük safhozu, Ramana və açılıq yaşayış massivlərinin daxili küçələri, həmçinin 1,4 kilometr uzunluğa malik Babək və Musabəyev küçələri, Türkan qəsəbəsində ümumi uzunluğu 8,9 kilometr olan döngələri ilə birgə Xanlar küçəsi, Vərəm sanatoriyasının ətrafındakı küçələr və üzümçülük savxozunun daxili küçələrində, Zirə qəsəbəsində isə ümumi uzunluğu 11,6 kilometr olan yeni yaşayış və süzçülük savxozu yaşayış massivlərinin daxili küçələrində aparılan təmir işləri yekunlaşmaq üzrədir. Aparılan təmir tikinti işləri çərçivəsində küçələr boyu zərri olan yerlərdə köhnə örtük sökülür və yararsız qrund qazılaraq çıxarılır. Əvəzinə yararlı material tökülərək kipləşdirilir, daha sonra yeni asfalt beton örtüyü döşənir. Tikinti norma və standartlara uyğun şəkildə aparılan bu işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin şəxsi nəzarəti altındadır. İşlərin vaxtında yekunlaşdırılması üçün ərazidə lazımi sayda canlı qüvvə və texnika cəlb edilib. Xatırladaq ki, Prezident İlham Əliyevin sərəncam və tapşırıqlarına əsasən agentlik tərəfindən 2019-cu il ərzində Bakı şəhərinin Xəzər rayonunun Binə, Buzovna, Qala, Mərdəkan, Şağan, Şüvəlan, Türkan və Dübəndi qəsəbələrində ümumi uzunluğu 51 kilometr olan küçə və yolda təmir işləri aparılıb.